Salam. Bu günlərim ay tarixi oxuyuram, yadımda qalmır. Neyim ki, asan yolundan tarix yadımda qalsın. Bax, bu çəkiliş həmin o insanlara gəlir. Qeyd edim ki, tarixi asan saxlamanın yolları var. Müəyyən texnikaları var ki, onları tətbiq edərək çox rahat şəkildə yadda saxlaya bilirik. Bunlardan biri də misal olaraq sizə verim. Eradan əvvəl 220-209-cu illərdə Asiafon dövlətini yaradan Teoman Tanrı'nın oğlu Mete Xaqan 209-174-cü illərdə hakimiyyətə gəlir. O 26 tayfa ilə yanaşı Monqol və Tibet tayfalarını da özünə birləşdirir. Amma çox vaxt yaddan çıxır Mete Tanrı hansı tayfaları özünə birləşdirmişdi. Onun əslində birləşdiyi həmin o iki tayfanın adı ki, qeyd olunur, onu elə öz adında gizlidir. Mete bax, belə yadda saxlayasınız. Monqol və Tibet. Monqol və Tibet tayfalarını birləşdirmişdir. Bu qayda yadınızda saxlaya bilərsiniz. Bu birisi yox. İkincisi misal üçün verim. Demək, Osmanlı dövlətində 1520-1566-cı illərdə hakimiyyətdə olan onun adı möhtəşəm Qanuni kimi, yəni ləyləbərlə tanınan, həmin onun dövrü möhtəşəm 100 il kimi də yadda qalan Süleyman Qanuninin dövründə o demək, Serbiyanın ərazisində Belqrad 1521-ci ildə və sonra 1526-cı ildə Mohaç döyüşü baş verir. Mohaç. Və bu Mohaç döyüşündə o Macar Çek qoşunlarını məğlub eləmişdi. Amma çox vaxt yaddan çıxır. Elə oradan oxuyurlar, üstündən keçəndən sonra soruşursunuz ki, bu hansı kimləri məğlub eləmişdi? Macar Çek. Yenə də elə Mohaçın içində onun adı gizlidir. Macar Çek. Bu qədər sadə. Yadınızda saxlaya bilərsiniz. Yəni belə olanda texnikalarından qətiyyən yaddan çıxmır. İndi bəyənib takip etsəniz, yorum yazsanız və yorumda məsəl üçün bildirə bilərsiniz ki, hansı məsəl üçün hissəni yadınızda saxlaya bilmirsiniz. Ona uyğun bir texnika verim, yadınızda saxlayın.